Müstəqil Azərbaycan dövləti özünün zəngin tarixi və mədəni sərvətlərinə sahib çıxmaqla yanaşı, həm də tolerant və multikultural ənənələrə sadiqliyi ilə tanınır. Bugün ölkəmizdə yaşayan hər bir millətin və dinin nümayəndəsinə hörmət və ehtiramla yanaşılır. Odur ki, Respublikada heç vaxt dini zəmində hansısa münaqişələr baş vermir. Bu reallıqlar Serb gənclərinin də diqqətini çəkir. Belqrad Universitetinin tələbəsi Snejana Kulibriç öz elmi araşdırmasını məhz bu mövzuya həsr etmək qərarına gəlib. Azərbaycanda multikulturalizm mövzusunu seçməsinə isə universitetdə fəaliyyət göstərən Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin ölkəmizin Serbiyada təbliği və tanıtımı ilə bağlı həyata keçirdiyi layihələr, məruzə və konfransların bir təkan olduğunu qeyd edir. Mərkəzdə Profesor Zərif Əlizadənin Azərbaycanla bağlı mühazirələrində dinləyici kimi iştirak edirdim. Azərbaycan, onun dərin mədəniyyəti və zəngin tarixi ilə bağlı o qədər maraqlı məlumatlar almışdım ki, aldığım təəssüratlar öz elmi işimi mütləq bu ölkəyə həsr etmək üçün qərara bir təkan oldu. Filologiya fakültəsinin professoru türkoloq Emma Milkoviç ilə görüşdüm, bu qərarımı müzakirə etdik və mən mövzumu konkretləşdirdim. Elmi işim Azərbaycanda mövcud olan multikulturalizmə həsr olunacaqdı. Azərbaycanda yaşayan etnik qrupların tarixinə, mədəniyyətinə, incəsənətinə, həmçinin nəzəri və praktik baxımdan nümayiş olunan tolerantlığa bugün bütün dünya şahiddir. Ölkəmizə bir dəfə də olsun səfər etməyən Snejana Azərbaycan barədə seçdiyi mövzu ilə bağlı daha ətraflı, daha dərin məlumat və faktlar toplamağa başlayır. Təbii ki, mənim mövzunu dolğun və dəqiq işıqlandırmaq üçün mənbələrə, elmi ədəbiyyata, məqalələrə ehtiyacım var idi. Birincisi qeyd edim ki, Mədəniyyət Mərkəzinin 2016-cı ildə burada, universitetdə keçirdiyi dəyirmi masada nümayiş etdirdiyi ədəbiyyata yiyələndim. Həmçinin Azərbaycanın özündə fəaliyyət göstərən Beynəlxalq Multikulturalizm Mərkəzi ilə əlaqə yaratmağa yardım etdilər və ədəbiyyatın bir hissəsini onlardan əldə etdim. Sağ olsunlar, bu işdə çox kömək oldular. Onu da qeyd edim ki, bir mənbə də azərbaycanlı yazar Qurban Səidin Əli və Nino əsəri oldu. Bugün Serb gənclərində Azərbaycanın tarixi, ədəbiyyatı, mədəniyyəti, etnografiyasına, ictimai-siyasi həyatına böyük maraq var. Bu maraq onlarda tədricən ölkəmizə qarşı böyük hörmət və sevgiyə çevrilir. Seçdiyi mövzunun maraqlı, lakin müdafiəsinin olduqca məsuliyyət tələb etdiyini deyən Snejana Kulibriç öz həyəcanını gizlədə bilmirdi. Elmi işim komissiya qarşısında müdafiəyə çıxarılanda çox narahat idim. Birincisi, mən Azərbaycanı bir dəfə də olsun görməmişəm. İkincisi isə ölkəmizdə ilk dəfə olaraq Azərbaycanda multikulturalizm elmi mövzusuna müraciət edilirdi və bu ilki mən edirdim. Üzərimdə böyük bir məsuliyyət var idi. Dünyada bir çox ölkənin nümayəndəsinin multikulturalizmin məhz Azərbaycan modelinin öz ölkələrində təbliğatını apardıqlarını nəzərə alsaq, bu möhtəşəm ölkəni yüksək səviyyədə təqdim etməliydim. Komissiya və müdafiədə iştirak edən Profesor Zərifə xanım işim barədə gözəl rəylər söyləyəndə anladım ki, istədiyimə nail ola bilmişəm. Serbiyada Azərbaycan barədə tez-tez maraqlı və dolğun məlumatlar və materiallar təqdim edən Azərbaycan Mədəniyyət Evi və universitet nəzdində fəaliyyət göstərən Azərbaycan Dili və Mədəniyyət Mərkəzinin layihələri ilə yaxından maraqlanan Snejana Azərbaycana səfər edib ölkəmizlə daha yaxın tanış olmaq, burada mövcud olan multikultural mühitə şəxsən şahid olmaq istəyir. Ölkənizi daha yaxından hiss etmək istəyərdim. Oradakı reallıqları görmək, mədəniyyətinizlə tanış olmaq, muzey və teatrlarınıza baş çəkib regionlarınıza səfər etmək istəyərdim. Düşünürəm ki, bunlar mənə ölkəniz barədə yeni elmi araşdırmalar yazmağa çox kömək edər. Serbiyada Azərbaycan dilinin tədrisi və zəngin mədəniyyətimizin təbliği məqsədi ilə Belqrad Universitetinin Filologiya Fakültəsinin nəzdində mərkəz açılıb. Artıq xeyli sayda tələbə yığan Azərbaycan Dili və Mədəniyyəti Mərkəzi bugün aktiv şəkildə fəaliyyət göstərir və biz də onun dərsində iştirak etmək istədik. Azərbaycan xalqının zəngin mədəniyyəti və tarixinin Serbiyada geniş təbliği məqsədi ilə bu ölkədə çox şahəli işlər həyata keçirilir. Təbliğat prosesinin bir qolu kimi də Belqrad Universitetinin nəzdində yaradılan Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin fəaliyyətini qeyd etmək olar.
Bugün sözü gedən universitetin filologiya fakültəsində rəsmi şəkildə Azərbaycan dilinin tədrisi həyata keçirilir. Biz Şərqşünaslıq kafedrasında aparılan dərslərdə yaxından iştirak etdik, tələbələrdə Azərbaycan dilinə marağın şahidi olduq. Bakı haranın paytaxtıdır? Bakı Azərbaycanın paytaxtıdır. Azərbaycan odlar yurdu da adlanır. Bu ölkə İpək yolunun üzərindədir. Bu yol şərqlə qərbi ticaret sahəsində birləşdirir. Qız qalası da Bakıdadır. Bu qala 12-ci əsrə aiddir. Bu qala haqqında çoxlu rəvayətlər var. Fakültənin tələbəsi Adna Vəli dilimizə marağını belə açıqladı. Geçen sene Azerbaycan Büyükelçiliği'nin burs kazandım. Azerbaycan'a gittim. 10 gün kaldık ve oraya gidince ülkenin Bakı yani bir şehir olarak ve Azerbaycan yani bir dil olarak ne kadar ilginç olduğunu anladım. O yüzden buraya gelince ve Azerbaycanca bir kurs olacağını fakültemizde duyunca çok merak duydum ve öğrenmeye başladım. Şərq dillərinə böyük marağı olan Adna Türk dilini mükəmməl mənimsədikdən sonra Azərbaycan dilini də yüksək səviyyədə öyrənməyi planlaşdırır. Azərbaycan yazarlarının əsərlərinin orijinaldan oxumaq onun ən böyük arzusudur. İstərim, hətta denəməyə başlayacağım bir kaç dərs sonra. Çünki edebiyat bizə daha çox yardımcı oluyor. Dili anlamak için, hatta dili sadece dili değil, kültürü de ve insanları da anlamak için. Tələbələrin keçirilən dərslərdə aktivliyindən danışan Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin nümayəndəsi, Belqradda yaşayıb fəaliyyət göstərən daha bir soydaşımız Günel Babanlı, mərkəzə müraciət edən Serb gənclərinin ölkəmizə olan marağını xüsusilə vurğulayır. Yalnız dilimizə deyil, eyni zamanda mədəniyyətimizlə, tariximizlə yaxından maraqlanırlar. Bakının tarixi ilə, Azərbaycanın tarixi ilə, eyni zamanda yazarlarımızla, mədəniyyət xadimlərimizlə, musiqimizlə. Yəni nə istəyirlərsə, hamısını bizə sual veririk. Biz də başda Zərfə xanım olmaqla, mən də Zərfə xanımla bir yerdə çalışırıq ki, həm mədəniyyətimizi, həm dilimizi təbliğ edək Azərbaycan dilində. Bayaq da qeyd etdiyim kimi, onlar artıq özlərini Azərbaycan dilində təqdim də eləyə bilirlər. Öz vətənləri haqqında, Serbiya haqqında, Belqrad haqqında, hansı şəhərlərdən isə onlar oralar haqqında Azərbaycan dilində bizi başa sala bilirlər. Yəni artıq Azərbaycan dilində özlərini bir növ, yəni Bakıda olsalar, Azərbaycan hər hansı bölgəsində olsalar, özlərini idarə etmə qabiliyyətinə malikdirlər. Qeyd edək ki, tələbələr Azərbaycan dilini daha yüksək səviyyədə mənimsəməyə çalışır. Çünki bu, onlara yazıçılarımızın yaradıcılığı ilə daha yaxından tanış olmaq imkanı yaradacaq. Mərkəzin bu istiqamətdə gördüyü işlər də təqdirə layiqdir. Azərbaycan Dil və Mədəniyyət Mərkəzinin səhifəsi orada pulsuz şəkildə bizim tərcümə olunmuş əsərlərimizi əldə eləyə bilərlər və artıq maraqlanmağa başlayıblar. Biz də çalışırıq əlimizdən gələn köməkliyi edək ki, onlar bizim yazarlarımızın əsərləri ilə yaxından tanış olsunlar. Bu da təbii ki, bizim üçün müsbət haldır. Belqrad Universitetinin professor və müəllim kollektivi bugün mərkəzin fəaliyyəti Filologiya Fakültəsində Azərbaycan dilinin tədrisinin həyata keçirilməsini yüksək qiymətləndirir və bunu iki xalq arasındakı yaxın dost münasibətlərinin nəticəsi kimi gördüklərini vurğulayır. Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin yaradılması iki ölkə arasında təşəkkül tapmış yüksək mədəni və humanitar əlaqələrin təzahürüdür və qarşılıqlı münasibətlərin daha da dərinləşməsinə xidmət edir. Mədəni mübadilə üçün körpü rolunu oynayır. Bugün Serb tələbələri Azərbaycan mədəniyyətinə, tarixi və adət-ənələrinə böyük maraq göstərirlər. Qeyd edim ki, Belqrad Universiteti ilə Azərbaycan Dillər Universiteti arasında imzalanan əməkdaşlıq sazişi hər iki ölkənin elm və təhsil sahəsindəki əlaqələrinin daha da genişləndirilməsinə, habelə qarşılıqlı tələbə və təcrübə mübadiləsinin həyata keçirilməsinə mühüm töhfə verir. Azərbaycan adı artıq bütün dünyada məşhurdur desək, yanılmarıq. Məlum olduğu kimi, fərqli sivilizasiyaları bir araya gətirən ən təsirli vasitələrdən biri də mədəniyyətdir. İstənilən mədəniyyət incisi xalqları eyni dildə danışmağa və anlaşma əldə etməyə istiqamətləndirə bilər.
Son illər zəngin Azərbaycan mədəniyyətinin ayrı-ayrı nümunələrinin dünyada davamlı təbliği onu deməyə əsas verir ki, ölkəmizin beynəlxalq səviyyədə tanınmasında bu amilin müstəsna rolu var. Məsələn, çox əsrli inkişaf tarixinə malik Azərbaycan musiqisinin dünyada təbliği sahəsində fəal işlər aparılır. Xalq musiqisi və bəstəkarlarımızın əsərləri bir çox ölkələrdə geniş auditoriyaya çatdırılır. Müxtəlif səhnələrdə Azərbaycana məxsus simfonik və kamera əsərləri nümayiş etdirilir. Məhz bunun nəticəsidir ki, xarici ifaçılar artıq elmi araşdırma mövzusu kimi Fikrət Əmirov, Qara Qarayev, Arif Məlikov kimi dahi bəstəkarlarımızın yaradıcılığına müraciət edir. Serbiyanın paytaxtında yaşayan Belqrad Musiqi Akademiyasının doktorantı Mina Ristiçin dissertasiya işinin adı 20-ci əsrin ikinci yarısında Azərbaycan bəstəkarlarının skripka və fortepiano sanataları, stil problematikası və ifaçılıq interpretasiyasıdır. Elmi işdə Qara Qarayev, Azər Rzayev, Aydın Əzimovun musiqi əsərləri geniş şəkildə araşdırılıb və təhlil edilib. Dissertasiya işinin müdafiəsi üçün vacib məqamlardan biri yenilik gətirməkdir. Və Azərbaycan bəstəkarlarının yaradıcılığına müraciət etməyimin əsas səbəblərindən biri Serbiyada sizin musiqinin indiyə kimi araşdırılmamasıdır. Bu səbəbdən də dissertasiyam Balkan regionunda Azərbaycan klassik musiqisi haqqında ilk elmi əsər oldu. Məsələnin digər müsbət tərəfi isə bu oldu ki, elmi iş gənc serb musiqiçilərində Azərbaycan musiqisi barədə lazımlı və ətraflı təsəvvür yaradacaq və onlar gələcəkdə repertuarlarına Azərbaycan klassik musiqi incilərini daxil edəcəklər. Mina Ristiç elmi işinin mövzusunun orijinallığının müdafiə komissiyası tərəfindən də qeyd olunduğunu və yüksək səviyyədə qəbul edildiyini fəxrlə söyləyir. Belqradda tez-tez Azərbaycan bəstəkarlarının əsərlərindən ibarət konsert proqramları ilə çıxış edən musiqiçi Azərbaycan klassik musiqisinin vurğunudur. Ən çox sevdiyim bəstəkarlardan biri Fikrət Əmirovdur. Gördüyünüz bu zalda Azərbaycanlı dirijor Eyyub Quliyevin rəhbərliyi altında Serb Simfonik Orkestri ilə birlikdə bəstəkarın əsərlərini ifa etmişik. Siz inanmayacaqsınız, konsertə gələn publika bu əsərləri necə böyük rəğbət və sevgi ilə qarşıladı. Orkestri musiqiçilərinin özləri Fikrət Əmirovun möhtəşəm musiqisinin təsirindən hələ də ağız dolusu danışır və bu anları unudulmaz adlandırırlar. Digər sevdiyim bəstəkar isə Arif Məlikovdur. Mən hər konsertimdə mütləq şəkildə onun Məhəbbət əfsanəsi balet əsərindən parçalar ifa edirəm. Bu mənim repertuarımda artıq bir ənənəyə çevrilib. Serb və Azərbaycan musiqisi arasındakı oxşarlıqlara toxunan musiqiçi konsertlərin birində biz Serb və Azərbaycan klassik musiqi əsərlərini ifa edirdik. Konsertin kulminasiya nöqtəsində musiqiçilərlə biz bir anlıq hansı musiqinin Azərbaycan, hansının Serb əsəri olduğunu fərqləndirə bilmirdik. O qədər ritm, melodikalar arasında oxşarlıqlar var ki. Mina Ristiç, Serb və Azərbaycan xalqlarının bir-birinə yaxınlaşdırılmasında musiqini əvəz edilməz diplomatik dil kimi qiymətləndirir. Verilişimizin əvvəlində söylədiyim kimi, Serbiyanın müxtəlif şəhərlərində Azərbaycanımızın izlərini görmək olar. Dunay çayının sahilində yerləşən Novi Sad şəhərində Azərbaycanın böyük bəstəkarı, şərqdə ilk operanın müəllifi, musiqili komediya janrının yaradıcısı Üzeyir Hacıbəylinin memorial kompleksi yaradılıb. Başqa dildə danışan, başqa dinə etiqad edən bir ölkədə vətənindən, xalqından, mədəniyyətindən, özündən bir parça gördükdə insan qəribə hisslər keçirir, qürur və fəxarət hissləri. Dahi Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin yaradıcılıq irsi nəinki Azərbaycan xalqının milli sərvəti, həm də dünya mədəniyyətinin bir parçasıdır. Musiqisi dünya mədəniyyətinin qızıl fonduna daxil olan bəstəkarın yaratdığı əsərlər ədəbi və elmi irsi ölməz və əbədidir. Bu ölməzliyi, həmişə yaşarlığı biz burada da, Serbiyanın Novi Sad şəhərində də gördük. 17-19-cu əsrlərdə Serbiya mədəniyyətinin beşiyi hesab olunan Novi Sadda ən qədim mədəniyyət, elm mərkəzləri, muzeylər, teatrlar yerləşir.
ölkənin ilk teatrı da məhz bu şəhərdə açılıb. Və dahi Üzeyir Hacıbəylinin memorial kompleksinin burada ucaldılması da təsadüfi deyil. Onu da vurğulayaq ki, təkcə Azərbaycan mədəniyyətinə böyük hörmət və izzətlə yanaşan Serb xalqı deyil, şəhərə üz tutan turistlər də kompleksin kimə məxsus olduğu ilə maraqlanır. Yerli əhali arasında bəstəkarımızı bir çoxları tanımır. Ancaq bu monument Üzeyir Hacıbəyli yaradıcılığını öyrənməyə bir təkan oldu. Bilirəm ki, bu abidəni Serb və Azərbaycan xalqlarının dostluğunun bir nişanəsi kimi qoyublar və əgər bu heykəli qoyublarsa, demək ki, məşhur şəxsiyyətdir. Əvvəl tanımırdım, bilmirdim, lakin maraq göstərib internetdə, Google-da xeyli məlumat topladım. Öyrəndim ki, Azərbaycanın məşhur bəstəkarıdır, hətta əsərlərini tapıb dinlədim. Azərbaycana çoxlu salamlarımı çatdırın. Biz dost dövlətlərik. Siz isə mənim şəxsən ilk tanıdığım azərbaycanlısınız. Böyük təsadüf nəticəsində biz Novi Sad şəhərində yaşayan soydaşımızla da tanış olduq. Parkda körpə qızı ilə gəzərkən soydaşımız çəkiliş qrupumuzu gördükdə və ələxsus da Azərbaycan Çiliradio Yayımları şirkətinin media qrupu olduğumuzu bildikdə bizə məmuniyyətlə müsahibədə verdi. Mən ilk dəfə buradan keçərkən, yeni gəldikdən sonra keçərkən ilk dəfə bayrağımızı gördüm. Mənim üçün çox qürurlu oldu. Gəldim, baxdım, gördüm Üzeyir Hacıbəyovun büstüdür. Hətta bəzi mən bura tez-tez baş çəkəndə burada gözləyirəm, bəzi yerli cəmaat tərəfindən burada gəlib maraqlanırlar. Xüsusən də bura turistik gəmilər gəlir. Gəmilərdən gələn turistlər maraqlanırlar bayrağımızı və Üzeyir Hacıbəyovun büstünə yaxınlaşıb şəkil çəkdirirlər, maraqlanırlar. Tez-tez demək olar ki, yay sezonunda demək olar ki, həftədə 2 dəfə, 3 dəfə bura gəlirəm. Qışda isə ayda 1 dəfə, 2 dəfə, yəni bura gəlməyə özümə borc bilirəm. Biz Serbiyanın Novi Sad şəhərindəyik və burada müqəddəs Petka kilsəsini görürük. Bu kilsə Yugoslaviya dövründə münaqişə zamanı qaçqın düşmüş insanlar üçün tikilmişdi. Lakin bir sıra tarixi hadisələr nəticəsində yararsız hala düşən kilsədə ibadət etmək mümkün deyildi. Azərbaycan dövlətinin dəstəyi ilə Belqradda Bayraqlı məscidlə paralel olaraq Novi Sad şəhərində də müqəddəs Petka kilsəsi yenidən tikilərək təmir edildi. Azərbaycan nəinki yerləşdiyi regionda, eləcə də dünyada dinlər arası dialoga tövbə verən tolerantlıq ənənələrini daha da möhkəm təməllər üzərində qurulması istiqamətində fenomenal işlər görən bir dövlətdir. Serbiyanın Vojvodina Muxtar Diyarının paytaxtı və Belqraddan sonra ölkənin ikinci ən böyük şəhəri sayılan Novi Sadda müqəddəs Petka kilsəsinin bərpası da bu tövbələrdən biridir. Adı çəkilən kilsənin tikintisinə müxtəlif illərdə keçmiş Yugoslaviyanın bəzi ərazilərindən buraya gələn qaçqınlar başlasalar da maliyyə çətinliyi ucubatından işi başa çatdırmaq mümkün olmayıb və inşa yarımçıq qalmışdı. Möminlər isə dini ayinləri yararsız halda olan məbəddə icra etmək məcburiyyətində idilər. Azərbaycan Prezidenti İlham Əliyevin 2011-ci ildə Serbiya rəsmi səfəri zamanı Novi Sadda yaşayan qaçqınlar və bu şəhərin meri dövlətimizin başçısından kilsənin təmir tikinti işlərinə kömək etməyi xahiş etdikdə bu istəyə cavab özünü çox gözlətmədi. Ölkəmizdə hökm sürən milli və dini tolerantlıq burada da nümayiş etdirildi. Azərbaycan dövlətinin maddi dəstəyi ilə kilsənin əsaslı təmir tikinti işlərinə başlanıldı və qısa müddət ərzində bütün işlər yüksək səviyyədə yekunlaşdırıldı. 2012-ci ildə Belqrad şəhərində Bayraqlı məscidlə bərabər Novi Sad şəhərində Müqəddəs Petka kilsəsinin açılışı da baş tutdu. Bugün Müqəddəs Petka kilsəsi öz fəaliyyətini davam etdirir. Buraya müraciət edən möminlər rahat şəkildə ibadətlərini yerinə yetirirlər. Azərbaycanda tolerantlığın qədim kökləri var. Ümummilli lider Heydər Əliyevin bu sahədə yürütdüyü siyasi xətt hazırda dövlət başçımız tərəfindən uğurla davam etdirilir. Serbiyanın Belqrad şəhərində Bayraqlı məscidin və Novi Sad şəhərində Müqəddəs Petka kilsəsinin yenidən qurulması və təmiri iki dövlət və xalqlarımız arasındakı əlaqələrin daha da möhkəmlənməsinə tövbə verdi. Dinlər arası dialogda bir körpü rolu oynadı.
Azərbaycanın xaricdə tanıdılması, milli mənəvi dəyərlərimizin təbliği baxımından bu ölkələrdə fəaliyyət göstərən səfirliklərimizin üzərinə böyük iş düşür. Azərbaycan Respublikasının xarici ölkələrdə çox sayılı diplomatik korpusları fəaliyyət göstərir. Bunlardan biri də Serbiya Respublikasında yerləşir. 1991-ci ildə Azərbaycanın müstəqilliyini tanıyan ilk ölkələrdən biri keçmiş Yugoslaviya olub. Yugoslaviya dağıldıqdan sonra artıq iki ölkə arasında diplomatik münasibətlər 1997-ci ildə Serbiya və Çernogoriya müstəvisində davam etdirilir. 2010-2011-ci illərdə hər iki respublikada rəsmi səfirliklərin açılışı həyata keçirilir. Bu illər ərzində Azərbaycanla Serbiya arasındakı münasibətlər dinamik şəkildə inkişaf edərək strateji tərəfdaşlıq səviyyəsinə çatıb. İki ölkə arasında siyasi əlaqələrlə yanaşı, iqtisadi, mədəni, humanitar və digər sahələrdə də fəal əməkdaşlıq formalaşıb. Bu ölkəyə səfərimiz zamanı biz inkişafda olan mədəni münasibətlər nəticəsində Serbiyada Azərbaycan Mədəniyyət Evi və Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin yaradılması və aktiv fəaliyyəti, Azərbaycanın görkəmli elm və ədəbiyyat nümayəndələrinin əsərlərinin serb dilinə tərcümə edilərək dərc olunması, Dağlıq Qarabağ münaqişəsi və Xocalı soyqırımı, 20 yanvar faciəsi ilə bağlı mütəmadi tədbir və konfranslar keçirərək Serb xalqında geniş təsəvvürlərin formalaşdırılması və nəhayət bu ölkədə çox az sayda yaşayıb fəaliyyət göstərən soydaşlarımızla sıx münasibətlərin saxlandığının şahidi olduq. Səfirliyin fəaliyyəti sadəcə olaraq siyasi sahəni əhatə etmir. Bizim həmçinin fəaliyyətimiz mədəniyyət sahəsinə də aiddir. Bu məqsədlə bizim gələcək hədəflərimiz yəni ölkədə nəinki dövlət səviyyəsində, hətta sıravi serb vətəndaşlar arasında da diqqəti yaratmaq üçün biz müxtəlif kitablar, müxtəlif tədbirlər, kitabların tərcümələri ola bilər, burada Milli Mətbəx günlərinin keçirilməsi ola bilər, qarşılıqlı konsertlər, səfərlər, o sahələr üzrə çoxlu iş aparılır. Məsələn, qarşıdan qeyd edə bilərdim ki, Azərbaycanın alimi, Azərbaycanı tanınmış alim Azad Mirzəcanzadənin hal-hazırda kitabı serb dilinə tərcümə olunmuşdu və bu yaxınlarda həmin kitabın təqdimat mərasimi və simpozium keçirilməsi nəzərdə tutulur. Qarşıda reallaşması nəzərdə tutulan layihələrin biri də serb xalqına zəngin Azərbaycan mətbəxinin tanıdılmasıdır. Bugün Serbiyada Azərbaycanın imicinə gəldikdə isə Azərbaycan, yəni Serbiyada Azərbaycan deyəndə nəinki dövlət səviyyəsində, hətta hər hansı bir küçədə sıravi bir serb vətəndaşına yaxınlaşıb desəz ki, siz Azərbaycandansınız, ilk gördüyünüz olacaq ki, həmin şəxsin üzündə xoş təbəssüm yaranır. Bunun isə nəticəsi ondandır ki, yəni Azərbaycanın ölkədə gördüyü humanitar layihələr. Bildiyiniz kimi Taş Maydan Parkı. Taş Maydan Parkında həmçinin bilirsiniz, Ümumilli lider Heydər Əliyevin heykəli ucaldılmışdır. Onunla bərabər serb yazıcı Milorad Pavlovçun heykəli ucaldılmışdır. Park tamamilə restavrasiya olunmuşdur, təmir olunmuşdur və bu serb xalqı tərəfindən çox müsbət qarşılanmışdır. Bundan başqa olaraq Prezident İlham Əliyevin birbaşa tapşırığı və Azərbaycan hökumətinin dəstəyi ilə Novosad şəhərində tarixi bir kilsə təmir olunmuşdur. Həmçinin Belqrad şəhərində Bayraqlı Cami məscidi təmir olunmuşdur. Bundan əlavə olaraq Novo Pazar şəhərində mədəniyyət mərkəzi təmir olunmuşdur. Bu bütün görülmüş işlər. Bir də unutmadan əlavə etmək istərdim ki, Novo Pazar şəhərində həmçinin yerli cəmaatın ən çox getdiyi Üzeyir Hacıbəyli memorialı var. O Dunay çayının sahilində quraşdırı həm parkın təmiri olub, həmçinin memorial abidə yerləşdirilib orada. Sözü gedən bu tədbirlər hamısı Azərbaycan hökumətinin dəstəyi ilə həyata keçirilmişdi və Serbiya xalqı bunu çox yaxşı bilir və çox da böyük dəyərləndirir. O səbəbdən Azərbaycan deyəndə, yəni ilk olaraq bu sadaladığım məqamlar, sadaladığım yerlər və həmin şəxslərin xatırlayırlar və təşəkkür edirlər tərəfə. Qarabağ həqiqətlərinin Serb cəmiyyətinə çatdırılmasında görülən işlərdən danışan Emil Ağayev bu sahədə kütləvi informasiya vasitələrinin nümayəndələri ilə sıx əməkdaşlığı xüsusilə vurğuladı. İlk növbədə çalışırıq ki, yerli mətbuatların yaxından əməkdaşlıq eləyək, məqalələr dərc elətdirək, televiziyalarda verilişlər olur, simpozyumlar keçirilir və hər bir keçirdiyimiz tədbirdə mətbuat nümayəndələrinin iştirakı mütləqdir. Çünki mətbuat nümayəndəsi, mətbuatda işıqlandırmayan məlumat, belə deyək, tədbiri keçirdirik, tədbirdə ola bilsin ki, 70 nəfər iştirak eləyə bilər. Lakin bu məlumatı biz mətbuata verdikdə artıq o minlərlə, yüz minlərlə insanın məlumatı olur və daha dərindən, daha dəqiqliyindən məlumatı çatdıra bilirik. Serbiyada mövcud olan Azərbaycan diasporu ilə sıx əməkdaşlıq münasibətləri quran səfirliyimiz bu ölkəyə təhsil almaq üçün gələn gənclərimizə də burada rahat adaptasiya yolunu keçmək üçün öz yardım əlini uzadır.
Biz səfirlik olarak sadece hər biriyle ayrılıqda əlaqə yaradırıq, nə problemleri varsa onunla maraqlanmağa çalışırıq. Şəraitləridir, hər hansı bir problemləri varsa, səfirliyin qapıları hər zaman Azərbaycan vətəndaşlarının üzünə açıqdır. Hər hansı bir problemləri olanda birbaşa müraciət edirlər. Yəni görüş təyin etmədən səfirliyimizə müraciət edib, yaxınlaşıb problemlərini bölüşə bilirlər. Biz də səfirliyimiz çərçivəsində yəni mümkün qədər nə kömək edə biliriksə, həmin köməkliyi göstəririk.